Salam dəyərli izləyicilərim, kanalıma xoş gəldiniz. Türkiyəli basketbolçu Cedi Osman həyat yoldaşı məşhur aktrisa Ebru Şahinə doğum günündə romantik sürpriz edib. Sosial mediada paylaşılan görüntülər izləyicilər tərəfindən böyük maraqla qarşılanıb. Cedi Osman Ebru üçün özəl bir məkan hazırladıb, romantik şam yeməyi təşkil edib və onu duyğusal sözlərlə təbrik edib. Cütlüyün bir-birinə olan sevgi dolu baxışları hər kəsi heyran qoyub. Ebru Şahinin bu anlara verdiyi reaksiya isə izləyiciləri duyğulandırıb. Sosial media platformalarında minlərlə bəyənmə və şərh alan paylaşımda izləyicilər cütlüyün xoşbəxtliyinə sevindiklərini bildiriblər. Sizcə Cedi Osman Ebru Şahinə bu dəfə ən romantik sürpriz etdi? Fikirlərinizi şərhlərdə bizimlə bölüşün. Videonu bəyənməyi və kanala abunə olmağı unutmayın.